Qarabağ qazisi İlham Sərdarov Bakı Şəhər Memarlıq və Şəhər Salma Baş İdarəsi qarşısında təkədamlıq aksiya keçirib. O bildirir ki, 30 ildən artıqdır ki, lider idman klubuna rəhbərlik edir. Həmin müddət ərzində sözü gedən idman klubunda dünya və Avropa çempionları yetişdirib. Bir il öncə isə Olympus Park şirkəti lider idman klubunun yaxınlığında tikintiyə başlayıb. Vətəndaş iddia edir ki, bu tikindi sənədsiz və qeyri-qanunidir və 3 ay öncə İlham Sərdarovun idman klubu Olympus Park işçiləri tərəfindən dağıdılıb. Bu müddət ərzində bütün aidiyyət orqanlara müraciət etdikdən sonra yalnız bir ay öncə Şəhər Salma və Fövqəladə Hallar Nazirliyi tərəfindən məsələyə baxılıb, sözü gedən tikintinin həqiqətən qeyri-qanuni olduğu müəyyənləşdirilib və tikinti dayandırılıb. Lakin 4 gün öncə tikinti yenidən başlanılıb. Şəhər Salma İdarəsinin buna icazə verildiyi deyilsə də heç bir sənəd göstərilməyib. Təfərrüatlar video reportajda. Mən Sərdarov İlham Səmədxanoğlu, Qarabağ qazisi, 30 ildən artıqdır lider idman klubunu rəhbərliyi edirəm. Bu rəhbərlik müddət ərzində bizim tələbələr dünya Avropa çempionları yetişdirib. Bizim klub həm də ki, təlim-tərbiyə ocağıdır. Bunu biz bilərək 2005-ci ildə möhtərəm Prezident İlham Əliyev cənablarına müraciət etdik. Və Prezident də bunu müsbət qarşılayıb, bizim zalın özəlləşməni birbaşa yardım etdi, kömək etdi. Bunu bilə-bilə, bir il bundan qabaq, Olympus Park şirkəti bizim zalın yaxınlığında tikintiyə başlayıb. Tikintiyə başlayanın bizim hüquqlarımızı pozub. Sənədləri olmayaraq, bunlar qeyri-qanun tikiliyə başlayıblar. Aidiyyət orqanlara müraciət etsəm də heç bir tədbir görülməyib. Nəhayət ki, bir ay bundan qabaq, demək, Şəhər Salma və Fövqəli Hallar Nazirliyinin nümayəndələri, işçiləri işi saxladılar. Tikintinin qeyri-qanun olduğunu aşkarladılar və tikintini saxladılar. Bir ay saxlanmağına baxmayaraq, 4 gün bundan qabaq olar ki, tikinti təzədən bərpa edilib fəaliyyət göstərir. Və mənə deyirlər ki, Şəhər Salma Arxitektura Komitəsi buna icazə verib. Ancaq mənə sənəd göstərmirlər. Mən bundan başqa bir şey də vurğulayım ki, 3 ay bundan qabaq mənim zalım gecə saat 4-də Olympus şirkət tərəfindən darmadağın edilib. Mən əgər bu dəqiqə Olympus Park şirkətinin və ya hər kəs gedib Olympus Park şirkətinin ofisinin şüşəsini sındırsa, onun bir saat keçməz ki, o cinayətkar kimi yaxalayarlar. Xətai prokurorluğu bu işi 3 ayda yubadır. Mən xahiş eləm. Səbəb nədir? Burada maraq var. Bizim möhtərəm prezidentimiz hal-hazırda korrupsiya və rüşvətolla mübarizə aparır. Hər addımda da bunu bildirir. Bəs maraqlıdır ki, bu prezidentin sərəncamına, prezidentin göstərişlərinə bu məmurlar niyə belə biganə yanaşır və korrupsiya rüşvətxorluq yenə də davam edir. Mən Respublika prokuroru Kamran Əliyevdən xahiş edirəm ki, bu işə birbaşa nəzarət eləsin. Çünki Xətai prokuroru, ümumiyyətlə Xətai rayonunda güc strukturları və ümumiyyətlə məmurlar Olympus Park şirkətindən rüşvət alıb onları dəstəkləyirlər. Olympus Park şirkəti mənim məhkəməyə çox gülünc bir hadisədir ki, güya mən öz obyektimi dağıtmışam. Amma ki, məndə kadrlar var, hansı ki, Olympus Park şirkətinin icraçı direktoru Mehdi Bəbirov, Real TV Müsavat, Xəzər TV-yə müsahibə verəndə göstərir ki, tikilini biz özümüz dağıtmışıq, amma ki, bilə-bilə olmayıb. Yəni, təsadüfü olub. Yazılı fakt var ki, bunlar bizim məhkəməyə verib, elə bil ki, biz bunları öz obyektimiz dağıtmışıq. Bu heç məntiqə sıxan bir şey deyil, çox gülünc bir məhkəmə. Məhkəmə bizim iddia ərizəmizi qəbul etdi. Yəni, məhkəmə də iş təyin eləyib 8 iyula. Yəni ki, işə baxılacaq. Biz də lazım olan sənədləri disk halında məhkəməyə təqdim etmək fikrimiz var. Mən burada Namiq müəllimin qəbuluna girmək istəyirəm. İndi bilmirəm nə qədər olacaq, çünki qəbullar burada çətindir. Mən nə qədər demişəm, mənə deyiblər ki, sizə rəsmi müraciət edir. Mənim də əlimdə bir... Eləmişəm və mənim rəsmi cavabım da var əlimdə. Rüfət müəllim burada göstərir ki, tikili qeyri-qanlı olduğu və aidiyyət orqanlar tərəfindən dayandırılmışdır. Bu sənəddir, hansı ki, Baş Şəhər Arxitektura Komitəsi tərəfindən verilib. Bu sənəd ola-ola və bu komitənin nümayəndəsi, hansı ki, mətbuat xidmətinin rəhbəridir, Ramiz İdrisov. O da bildirib ki, həqiqətən gəlib qeyri-qanun tikili aşkar edilmişdir. Yaxşı, qeyri-qanun tikili aşkar edilib. 4 gündən bundan qabaq necə oldu ki, qeyri-qanun tikili təzədən qanuna mindi, hansı ki,
Olympus Park şirkəti hətta mənim zalımın 1 metr içərisinə girib, orada öz tikintisini davam edir. Sonra necə olub? Baxın, bax bu vəziyyətdə. Burada bizim kuboklar, medallar, qiyməti olmayan bizim əşyalarımız var. Hansı ki, bunun heç bir maddi qiymətlə qiymətləndirmə olmaz. Bu kubokları, bu medalları, yenə deyirəm, biz dünyada öz bayrağımızı qaldırmışıq, medallarımla gəlmişik. Bunu bilərək də bu Olympus Park şirkəti öz cinayətkar əməlini davam edir. Ümumiyyətlə, belə işin belə gedişatından 100% ki, bilinir ki, bu şirkətin arxasında hansısa bir vəzifə adamı məmuru durur. Adil Əliyevin durmağında mən çox insanlardan eşitmişəm, hətta Olympus Park şirkətinin öz nümayəndəsi də mənə olan birlikdə şəkillərini göstərib və onların həqiqətən onları dəstəkləməyin. Adil Əliyevin onları dəstəkləməyin bildirir. Yəni kırışa, biz loru dildə söhür. Kırışa eləməklərin o gülü. Komitədə qəbul oldum. Mən tələb elədim ki, komitənin rəhbəri Anar müəllimlə görüşüm. Onlar da qəbul yoxdur. Heç olmasa Namiq müəllim onun köməkçisi ilə deyir, qəbul yoxdur. Bizim işçilər, əməkdaşlar sizlə əlaqə saxlayacaqlar və yaxud sizə rəsmi cavab verəcək. Bu da mən belə başa düşürəm ki, bu işi başdan eləməkdir. Artıq bunlar bir ildən çoxdur bu şəhərsalma komitəsi bilir ki, bu da qeyri-qanun tikili gedir və yenə də təkrar edirəm, bir ay bunlar burada öz nümayəndələri, komitənin nümayəndələri, Şəhərsalma Arxitektura Komitəsi nümayəndələri gəliblər, rəsmi bildiriblər ki, qeyri-qanun tikili gedir və iş dayandırılıb. Yəni, əlimdə sənəd də var və bu komitənin nümayəndələri də, özləri də müsahibələrində bildiriblər ki, bu qeyri-qanun tikilidir. Ramiz İdrisov bildirib, mətbuat xidmətinin rəhbəridir. Bildirib ki, bu qeyri-qanun tikilidir, aşkarlanıb. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.